Paytaxtın Binəqədir ayrı ərazisində ayrı-ayrı vətəndaşlarının ünvanlarına bəzi işbazlar tərəfindən qanunsuz olaraq qaz sayğacları quraşdırılmışdır. Bununla bağlı bugün Azərqaz İstehsalat Birliyinin əməkdaşları ilə Binəqədir ayın polis idarəsinin 6-cı polis bölməsinin əməkdaşları birgə reyd keçirmişlər. Həmin reydin nəticəsi olaraq ayrı-ayrı ünvanlardan ümumilikdə 9 ədəd sayğac çıxarılaraq adiyyatı üzrə təhvil verilmişdir. Qeyd edilən məsələ ilə bağlı 6-cı polis bölməsində hal-hazırda araşdırma davam etdirir. Bugünkü reydlə bağlı bizə göstərdikləri köməyə görə Binəqədir rayon polis idarəsinin 6-cı polis bölməsinin əməkdaşlarına xüsusi olaraq təşəkkür edirik.